Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Hər vaxtınız xeyir. Mən Quliyev Cavid Qurbanoğlu. Bərdə rayonundan adlanmışam. 15 il vergi nazirində xidmət göstərmişəm. 4 övlad sahibiyəm. Mobil nömrəm 055-361-0. Deməli, vergi nazirində xidmət göstərdiyim müddətlər ərzində İnzibati tənbih almamışam, heç bir vətəndaşdan, vergi ödəyicisindən şikayət daxil olmamışdır. Yəni, bunu hamısı bilir, yoxlaya da bilərlər. Bu müraciəti ona görə eləyirəm ki, vergi naziri Mikayıl Cabbarovun qəbuluna düşmək, onu məktub yazmaq, cavab almaq qeyri-müşkül məsələdir. Mənim işdən çıxarmağımın əsas səbəbkarları, Vergilə Nazirinin malumiyyətinin eylim var yox. Deyilənə görə qayın olan Anar Mahmudov, Cənab Nazirin köməkçisi və Vergi Cinayətlərinin İqtidaraşması Departamentinin müavini Xaliq İskəndərovdur. Xaliq İskəndərov axsaqqaldır. Haradasa 70-ə yaxın yaşı var. Gələn gündən bu şəxs bir-bir qəbul edir işçiləri. Kitabında qeydiyyat aparır. Kimin adamsan? Mən heç kimin adamı deyiləm. Mən kasıb sürücü olmuşam. Və məni şəkər xəstəsi olula, bülletində olula bu şəxslər məni ixtisara salıb, Cənab Nazirin əmri ilə ixtisara salırlar. Sonra da sərəncamdan çıxardırlar. Deməli, sərəncam əmrinə baxıram mən. Sərəncam əmrində, azad etmə əmrində 12 dəfə dəyişikliyi olur. Kadr yeri dəyişməsi barədə əmrdə, yanı işdə qalanların əmri ilə bağlı 21 dəfə dəyişdirmə olur. 2 gün ərzində sənədin üstündə elə bir ki, aksiyon təşkil ediblər. Aksiyon gedişatında kimi çıxardır, kim qalır, kimi çıxardır, kim qalır. Yəni, hamısı tapşırıq əsasında. Mənim adam olmadığına görə, məni kimi indi yüzlərlə adam var ki, hamısını ki, işdən kənarlaşdırıb, mən yaxşı tanıyıram hamısını. Bilirəm kim nə işlə məşğuldur, kimin adamı nədir, nədir, necədir, kim hansı vəziyyətdədir. O, tapşırıq qaydanları da başa düşürəm. Heç kim işini itirmək istəmir. Çətin vaxtı istəyirlər ki, işləsinlər, ailəsinin uşağını dolandırsınlar. Amma mənim adamım 71 yaşında anamdır ki, dəfələrlə məndən xəbərsiz, Vergi Nazirinə getmiş Mətin Ümumayev qəbulunda saatlarla gözləməsinə baxmayaraq, Mətin Ümumayev bir vəzifə sahibi olaraq yaşlı xanıma hörmət qoymamış və onu qəbul eləməmişdir. Buradan da göründüyü kimi, bu 3 nəfər şəxs ancaq adamı olan insanlar, mən onları məktubunda da yazmışdım, siz məzlumun qəlmisiniz, amma imkanın qabağında iki qat əyrə gəzirsiniz. Yaşlı adamdır, 70-ə yaxın yaşı var Xaliq İskəndərov. Mənlə danışır, deyir, səmimi olaq. Səmimiyyətin nə olduğunu bu insan hələ də bilmir ki, işçinin səmimi danışması onu məsuliyyətdən azad edir. Özü bilir hansı məsələdən gedir. Çünki burada məsələlər çoxdur. Deməli, böyük bir səhiyyə ocağının yoxlamasında iştirak eləmişəm. Hansı qanunsuzluqlar var? Siqaret əməliyyatında, yəni aksiz markası olmadan siqaretlərin satışına bağlı, sunularitə keçirilən əməliyyatda Anar Mahmudov özü şəxsən gəlir. Bazar günü evdə olduğum yerdə məni çağırtırıb apartdırır. Özünə 4 nəfər dostum qosu kimi gətirir. Və heç bir sənəd qərar olmadan bizi əməliyyata cəlb elətdirir və əməliyyat başa çatır. Siqaret oğurlanır. Və o siqaretin oğurlanmasında da kimlərin əli olub? Xaliq İskəndərov gözəl verir. Amma buna baxmayaraq, adamları olduğuna görə oğulların hamısını təmizlikdə saxlayır. Çünki məzlumun qəlimidir bu insan. Onunla bərabər Anar Mahmudov. Maşının nömrəsi də 10AS498-dir, Land Rover. 4 nəfər qoçu gətirir özündən, bizi də qanunsuzluq əməliyyatı cəlb edir və heç kim cavabdehlik daşımır bu işdə. Deməli, bunlara nə istəsən eləmək olar, Anar Mahmudovdur, Mətin Eynullayevdir, yüzlərlə məni kimi adamsız, kasıb, ailəsinə bir parça çörək aparan işçilərin hamısını sənəncam adı ilə işdən kənarlaşdırırlar. Mən cənab prezidentdən xahiş edirəm. Mən buna görə bu internetə çıxıram ki, bəlkə bu internet vasitəsilə, çünki sizə də məktubları yazmışam bir-iki dənə, yenə gedir Vergilər Nazirinə, Vergilər Naziri də
həm məhkəmə onu həll qoymayaraq heç bir tədbir görmür. Çünki bu əmək məcəlləsi mən belə başa düşürəm dəyişib olub Mətin Eynullah məcəlləsi. Mənim üçün məhkəmədədir. 2 saylı İqtisadi İnzibat məhkəməsindədir. İndi hakimlərin deməli görək hansı qərar verəcəklər, sənədlər hansı təqdim olunub. Mənim tələbim odur ki, bu 3 nəfər şəxs hansı ki saxtakarlıq, vəzifə səhlənkarlığından istifadə edirlər. Onların haqqında tədbirlər görülsün və mənim kimi işdən çıxarılan bu kasıb təbəqənin nümayəndələri hamısı iş yerinə qaytarılsınlar. Və bu ümidlə o başqa tədbirlərdir, böyük səhiyyə ocağıdır, kesilən tədbir haqqında gələn çıxışımda məlumat verəcəm, hansı qanunsuzluqlar olub orada deməli operativ nəzarətdən tutmuş deməli sənədlərin götürülməsi və adil yoxlamasının hamısını mən iştirak eləmişəm və siqaret əməliyyatında hansı sünqayətdə keçirilib 200 minə yaxın malaşkar olunub götürülüb və oradan Anar Mahmudovun dəstəsi hansı oyunlardan çıxıb mən onları bilirəm, o haqda gələn çıxışımda mən müraciət edəcəm. İndi müraciət edirəm ki, xahiş edirəm bizim işimizə baxsınlar və biz öz iş yerimizə qayıdaq, ailəmizin yaşayışını təmin edək. Diqqətinizə görə çox sağ olun.